Axşamınız xeyir xanımlar və bəylər. Günə son efirdədir. Proqramın birinci hissəsindəyik. Qaynar xəttimiz 050-229-1949. İstənilən probleminizi işıqlandırmağa hazırıq. Beləliklə, bugün bizim mövzumuz bu sosial şəbəkələrdir. Və orada uşaqların istismar olunması həmin o valideynlərdir ki, deyil ki, uşaq mənimdir, özüm bilərəm. Yox bir. Beləliklə, biz keçirik demək materiallarımıza. Bizim Binəqədidən, birinci mədəndən bir sujetimiz var, reportajımız var. Orada baxın, görün, vəziyyət nə yerdədir. Binəqədi rayonu 1-ci mədən 42-ci korpus. Bura isə Bünyad Sərdarov adına maşın qayırma zavodudur. Son vaxtlardır ki, burada yaşaya bilmirəm. Nəmişlikdən üfunət özünüz də görürsünüz. Dəfələrlə müraciət eləmişəm hər bir yerə. Heç kimlə mənə kömək yoxdur. Burada olan su evin içində. Bəli, lükümüz var arxada. Ora su yığılır, öz işlətdiyimiz su. Maşın gətirir 20 manat, 25 manat verir çəkir. Hər yerdən gəlib baxıblar, deyir bura olmur. Kanalizasiya bura getmir. Luk deyir sizə, o nədir? Ora deyir, sonra bağladılar oranı. Olub burada sonradan bağlı. Bəli, icazə vermədi zavod. Pollar çürüyüb gedib, dəfələrlə pol dəyişmişik. Divarlarımız bax, görsən nə gündədir. Binəqədi qəsəbəsinə getmişəm, icra hakimiyyətinə getmişəm, ərizə yazıb qoymuşam. Təəssüflər olsun ki, hələ bu günə qədər bir adam gəlmir. Onlara dedim ki, kanalizasiya xəttimiz yoxdur. Bu dedi ki, get xanım, gələcək. Su evimizin altındadır. Mən nə qədər usluya pul verəcəm, taxtaya pul verəcəm. Birdən yağış yağır, o yağışın suyunu biz pul verib çəkdiririk ki, quyularımız dolub da. Sərdarov zavodu əvvəl işləyirdi, onlar icazə verirdi, ora axırdı. Sonra kimsə aldı oranı, şəxsi işidir. Aldı, bağladı. Məhəllənin kanalizasiyası yoxdur. Zibillik dizə çıxır. Evlərin altı sudur. Tək uşaqlar qışları qurub, revmatizm var. Hamısı xəstəlikdir vallahi. Başdan ayağa. Gəlib zibili yığan yoxdur. Zibil pulun, qaz pulun hamısını ödəyirlər nə var. Amma şikayətimizə heç kim baxmır. Zəng gəlirsən 10 dəfə gəlir. Deyir bu məhəllədə kanalizasiya yolu yoxdur çəkməyə. Özünüz qapıda quyu qazın, yığın ora çəkdirin. Kanalizasiya təzə yolun başında var. Bir adam lazım ki, düşə qabağına, burdan ora 100 metr turba lazımdır. Çəkə qoşa ora. Onu eləyən yoxdur. Bax gördüyünüz kimi də bu içməli sudur. Burada gölməçə kimi yaranıb. Bax bu 3 evinkidir. Ayaq yolu burayı. Aysa bir dənə ayaq yolu. Dolmur üzümüzün küylə. Bu qıraqdan gələn su doldurur. 5 gündə çəkdimişik dolur. Burada xüsusi quyular var. Hansı ki məhəllənin kanalizasiyası bax bura yığılır. Burdan isə maşınlarla vaxtı-vaxtında çəkilməlidir əslində. Çəkilmədiyi üçün daşır. Əzizlərim, əzizlərim, mədən deyilən yerdə, birinci mədən insan niyə özünə ev alsın, niyə orada yaşasın? Bəzən fikirləşirəm ki, bəli, orada bəlkə ucuzdur, bəlkə orada torpaq ucuzdur, ev ucuzdur. Amma valla ucuzdur, pulunuzu verəcəksiniz, pulla özünüzə dərd alırsınız həmin o yerdə. Demək ki, ora kanalizasiya çəkilmir. Bu, dövlətin proqramında yoxdur. Bakının o qədər, Abşeronun o qədər qəsəbələri var ki, orada hələlik kanalizasiya məsələsi yoxdur. Yerin altını tikmək, üstünü tikməkdən bahadır. Şambodan istifadə edir insanlar. Burada da şambo var. Amma ki, həmin o yerin altından çıxan və yaxud da ki, mədənin işlənmiş suları ki, gəlir deyilənə görə, onlar da şambolara dolur. Yəni, yaşamaq mümkün deyil. Orada əgər taxtalar elə, döşəmənin taxtası elə çürürsə, gör insanın səhhətinə necə ziyan dəyir. Niyə orada ev alırsınız? Niyə sizi kimsə aldadıb aparır orası alır axı? Dəhşətdir bu, dəhşət. Bələdiyədən Binəqədi bələdiyəsindən, bir də bu məsələ var da, baxın, görün. İki dənə qutudur. Birini aşırdıblar, düzdürmü? İndi bu qutu ilə bağlı bələdiyədən açıqlama olacaq. Birini aşırdıblar, ikincisi də bax buradadır. Sağ salamat durub burada, düzdürmü? Amma baxın, ətrafı zibildir. Ay, quzu kəsin. Nə olar ki, bu zibili siz götürüb atasız qutunun içinə, zibil qutusunun içinə. Axı, hər məhlədə var. Məhlədə olmasa, deyərim ki, bələdiyənin günahıdır. Gətirmədi, qoymadı. Niyə bunu zibili yerə atırsınız axı? Bəlkə də orada gec yığılıb, insanlar yerə qoyub, sonra o yığılmayıb, elə yaranıb. Yəni, bu vəziyyətdə necə yaşayasan? Çox çətindir bu məsələ. İstəyirəm, bələdiyənin Binəqədi bələdiyəsinin açıqlamasını izləyək, sonra davam edək.
Mülki qeydiyyatda yoxdurlar onlar, heç bir sənədlər də yoxdur. Bunda Sərdarov adlanan bir zavad var idi. Onun ərazisindən istifadə edildilər. İndi həmən zavad fəaliyyət göstərmir. Onun yerində kanalizasiya xətti oradan işləyə bilmir. Tambo quyulardakı dolandan sonra vətəndaşların öz tərəfindən çəkilməlidir. Amma ümumi bir qədər ərazisində məhəllələr var ki, onlarla bağlı biz müraciət eləmişik. Ara məhəllələrin çəkilib əsas xəttə qoşulması ilə bağlı ilin sonunda bizə söz veriblər ki, 2024-cü ilin sonunda həmin işə başlayacaqlar. Məhşət tullantıları ilə bağlı vətəndaşlar biz dəfələrlə demişik, maarifləndirmə işləri aparmışıq ki, bu məhşət konteynerləri ancaq gündəlik tullantılar ata bilər sonra. Amma vətəndaşlar ev söküntülərində və yaxud da ağac kəsimində onlardan istifadə edirlər. Sonra bizdə xüsusi tənəffüs maşınları var ki, o ağacları evin söküntüsünə apara bilmirlər. Zibillər bir-birinə qalaqlanır və qutular da lazımsız bir hala çevrilir. Plastmas qutular qoyulub yandırılır. Dəmir qutular qoyulub təkəldən asıb aparılırlar. Nə qədər maarifləndirmə işləri aparırıq, yenə də görürük ki, bizim o qədər də vətəndaşlardan dəstək ala bilmirik. Yenə də həmin əraziyə əlavə maşınlar dəvət olunur və həmin məhşət tullantılar oradan təmizlənir. Nisa xanım, mümkünsə həmin bu süjetin həmin bayaqki kadrını bir də efirə gətirsin, biz onu görək, baxaq görək ki, orada qutuların yanında hansı mənzərədir, nəyi deyir bələdiyyə nümayəndəsi, baxın. Bələdiyyə nümayəndəsi biraz da o tərəfə getsin qadır, azca da getsin, biz görəcək, tam mənzərəni görəcək. Baxın, həyətdən çırçırpı, odun, yığırlar, gətirirlər, atırlar, bax bu məişət tullantısı deyilmir, ha, ki həyətinizdən nə isə götürün, kəsin, gətirin, atın və yaxud da ki heyvan baş ayağı atın və yaxud da ki deyilir ki məişət tullantısı. Gün ərzində nə tullantınız varsa, o yeməyin, içməyin, nə bilim, kağız, kağız, şüşə sındı, nə oldu, onun tullantısını. Həyətinizdə siz ağaçları buduyu baxı ora ata bilməzsiniz. İnsaf da dininin yarısıdır, olmaz axı belə. Bələdiyyə neynəsin? Bələdiyyə mən başa düşürəm ki, bələdiyyə dünən də belə bir materialımız olmuşdu. Bələdiyyə deyir ki, mən neyim? Lənkəran hansı kəndidir? Hörmətli redaktorumuz Vüsalə xanım hansı kəndidir o? Ərçivan kəndi. Astaran Ərçivan kəndindən. Orada da bələdiyyə sədri deyirdi ki, biz nə niyə deyir? Mən ora qutu qoya bilmərəm, çünki yığmayacam da, çünki deyir pulunu ödəmirlər. Qardaş, bələdiyyənin işi kənd yerində, bax belə yerlərdə ilk işi, ən birinci işi gigiyenadır, təmizlikdir. Əgər bələdiyyə sədrinin, bələdiyyə nümayəndələrinin bu əhalinin arasında bir hörməti yoxdursa və yaxud da ki, onun sözünü eşitmirlərsə, bu faciəvi bir məsələdir. Bunun çox bəlli, asan sxemlər var. Aqsaqqalları tapacaqsınız, abirçəkləri tapacaqsınız, onların vasitəsi ilə insanlara təsir eləyəcəksiniz ki, zibili dağıtmaq olmaz. Gənclərlə, uşaqlarla iş aparacaqsınız, danışacaqsınız. Bu 50 qram dilimiz bizə nəyə verilib? İnsanların dilini tapmağa, bələdiyyə insanların dilini tapmalıdır. Getməlidir, eləməlidir. Mən başa düşürəm ki, bunun heç bir doğruluq payı yoxdur. Yəni, əhali, vətəndaşımız özünü bu cür aparırsa, günahkardır. Çox təəssüf ki, vətəndaşlarımız üçün bu tullantıları yerə atmaq, dağıtmaq, nə bax, bu natəmizliyi yaratmağa görə cərimələr hələ işləmir. Çox təəssüf eləyirəm. Mən istəyərdim ki, burada bir əjdaha cərimələr olsun. Hər kəsə cərimə gəlsin, bir dənə balaca bir şeyi yerə atanda. Çünki insanlar var ki, evində bir balaca toz olanda əsir onun üstündə. Amma belə yerlərdə təbiətdə çıxanda və yaxud da ki, qapısından, darvazasından o tərəfə çıxdı, elə bil heç həmin adam deyil. Evinizdə yiyəndə divanın altına pomidorun qabığını və yaxud da ki, kağızları və yaxud da ki, apelsin mandarinin qabığını tökürsünüz. Elə deyir, axı evimiz tərtəmizdir. Hamımız Azərbaycanlıq, təmizkarıq. Bayra da təmizkar olundu. Amma bələdiyyə, bələdiyyə sədrləri, bələdiyyə nümayəndələri, bələdiyyə işçiləri, sizin işiniz bilavasitə insanlarla, vətəndaşlarla işdir. Dilinizi şirin eləyin, insanların dilini tapın. Deyirəm, sxemi bax buradan deyirəm, bir də yadınızda saxlayın. Hər məhlənin axsaqqalı ağ bir çayı var, sözü eşidilən insanlar var. Onlarla danışın, onların vasitəsi ilə insanlara təsir eləməyə çalışın. Çox asan şeydir axı bu. Bununla bağlı Anar Cəbrayıllının da demək, açıqlaması var. Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəsmisidir, onu dinləyək. Zavodun yaxınlığında yerləşən insanların özlərinin çəkdikləri primitiv kanalizasiya xətləri ilə tullantıları vaxtı ilə zavodun ərazisində axıtlığı, sonra zavodun ərazisində aparılan kinti işlərinə əlaqədar artıq həmin əraziyə tullantıların axılmasını qarşısalıb və bir olduqda ərazidə su basmaları yaranıb. Və qeyd eləmək istəyirəm ki, həmin ərazidə Azərsuya məxsus heç bir infrastruktur mövcud deyil. Yəni kanalizasiya xətləri, kanalizasiya quyuları mövcud deyil və gələcəkdə həmin ərazilərdə infrastrukturun yaranılması planlaşdırılır.
planlaşdırılır? Biz neçənci dəfədə hazır sudan açıqlama alırıq? Gələcəkdə planlaşdırılır, deadline yoxdur. Nə vaxt planlaşdırılır, nə vaxt olacaq bəlli deyil. O vaxta qədər insanlar bax bu vəziyyətdə yaşayacaq. Yenə deyirəm, başa düşürəm ki, kanalizasiyasız yaşamaq çətindir. Şambaları iki gündən bir qıraq sularla dolursa çox çətindir, amma istənilən halda bizim proqramımızı izləyən hər kəsin müraciət eləmək istəyirəm. Sənədsiz evlərə getməyin, mədən deyilən yerlərə getməyin, infrastrukturu olan, olmayan yerlərə getməyin. Deyək ki, 30 min əlinizdə pul var, eyb yox, ondan iki otaq alın, bir otaq alın, amma bilin ki, canınız rahat, rahat yaşayın da, sənəd də ala bilməyəcəksiniz axı burada. Demək, 8 noyabr prospektində dünən qazıntı işləri olub, orada Qafqaz Info saytının dünən axşam yazdığı, verdiyi məlumata görə orada qəzalar olub, çünki orada xəbərdar edici yol nişanları qoyulmamışdı. Elə bundan da bağlı biz bir çəkiliş elədik, görə hələ orada nə baş verib. Zəncivari qəza olub 9 radələrində. Quyu qazıblar ona görə. Ondan sonra da bir iki qəza olub. Eyni gündə bir neçə qəza? 3 qəza. Yəni biz gördüyümüz 3 qəza olub. Bir video var, orada yol nişanları qoyulmuşdu, yəni qaytarıcı işıqları filan göstərilir. O qəzadan sonra aid yoxsa əvvəl aid? O əvvəl var idi, amma sadəcə olaraq bir dənə bir ədəd idi. Ondan sonra da yəqin ki artırma olubdu yəni qəzadan sonra. Aşmışdı, ondan sonra yenə qoyublar. Burada da qazıntı işləri gedirdi, ona görə burada yama var idi də. Bir dənə maşın düşdü ora, elə bir ki, gəldiyi sürətdə düşdü, elə çıxdı, getdi də, bildin necə? O ızınaqlar, zatlar yanı var idi. Prosta ızınaqları yaxın qoymuşdular deyə, o sürücü onu görmür də, başa çox yaxın. Heç olmasa biraz məsafəni genişlənəmədilər ki, sürət həddini biraz yavaşlatsın da, bildin necə? Burada qəzalar baş verdiyi vaxt yalnızca avtomobillərə maddi ziyan dəyib və heç bir ölüm hadisəsi qeydə almayıb. Hazırda isə həmin yolun mərkəzindəki bütün bərpa işləri yekunlaşıb. Bəli, Azərqaz orada iş görürdü, yekunlaşdırıb, üstünü də bağlayıb, artıq asfalt da çəkib. Amma orada problem mən belə başa düşürəm ki, sadəcə olaraq bu xəbərdar edici, qaytarıcı nişanların tam olaraq qəza yerinin yanında yerləşdirilməsidir. Bir az aralı olmalıdır ki, sürücü də görsün ki, orada nə var. Üç maşın həmin o çalıya düşübsə, o qazılan yerə düşübsə, üçünə də maddi ziyan dəyib. Yəni, bax, bu məsələ var. Xızıdaydıq. Demək, bizim Süphanə Nəci qızı Xızıya getmişdi. Orada Xızının binəy qədimdən bir problemi var. Dağlıq yerdə su məsələsi problemdir. Xızı rayonunun Altağac kəndində şairlər, bəstəkarlar Xızını gözəl vəsf eləyiblər. Hər qaya dibindən bir bulaq axır. Amma təəssüf ki, Xızının kəndlərində su problemləri var. May ayından sonra burada su tapılmır. Maşınla şorlardan gətirirlər, cəmaata paylayırlar. Mümkün deyil, su yoxdur axı. 500 litrə çatacaq. Deməli, mən Çinməyə Bakıya gedirəm. Ağaclar quruyur. Mən bir 15-20 ağac əkmişdik, vaxtı ikən su var idi, yaxşı idi, indi su yoxdur. Kanalizasiya çəkdilər, bu su elə bir ki, azdı qızım. Yağıntı ki, olmadı. Qurarıq olduğuna görə su bulaqlar hamısı bəlik bugündədir. Deyirlər, su çəkəcəklər, taxta körpü var. Oradan su çəkilməlidir, nə bilim, indi deyirlər. İnsan heyvana saxlamır insanlar, çünki su yoxdur. Su yoxdur, gəlmir su, mən keçərimdən əlmən başlayır su. İndi qışda bir də görürsən ki, 4-5 gündən bir gəlir, ancaq ki, yayda öcə 10 gündən bir, yağışda ayağında bulanlıqda yığırıq sənin rəzada belənsək. Tünü kəndin yuxarısı laf pis vəziyyətdədir, ara məhəllələr pis vəziyyətdədir. Başqa nə problemlər? Aptekimiz yoxdur, dərman almaq üçün problem. Bərbad gündədir bizim linalar, xəttlər. Dünən bıraxdılar suyu, başqa çaylardan qoşublar bizə suyu. Sularımız bulandıq. Bizdə su zəngindir. Əfsuslar olsun ki, biz onlardan yararlana bilmirik. Enerji sərfiyyatı bir söndürürlər. Burada dərman üçün çətinlikdir də. Burada xəstələri biz balaca maşınların azad çatdırırıq da. Yayaq Xızıdan bura müraciət edirik. Təcil yardım bura necə haçan gələcək, haçan xəstəmizi aparacaq. Çaylağımız qupquru olub gedir. Yəni gördüyünüz o dağlardan gələn sulardır. Sabah bir gün bunlar da quruyub gedir. Məsələn mən kəndliyəm, nəsə əkməliyəm. Soğan əkim, kartof əkim dolanım da. Su olmasa mən necə əkim? Mən məsələn heyvan saxlayım. Mən bu heyvanı hardan sulayım? Mən gedirəm burdan şəhərdə işləyirəm. Sonra gələm kəndə bura. Mən gedib elə öz kəndimdə işləyərəm də. Suyum olsa əkib dolanaram da. Su xətləri var. Kənd sakinlərinin istəyi budur ki, həmin xətlərdən biri kəndin mərkəzinə gəlsin, onlar da sudan istifadə edə bilsinlər. Aralar.
Bəli, bununla bağlı demək su kanal idarəsindən də açıqlama var, bələdiyyədən də açıqlama var. Bu su qıtlığı ilə bağlı bələdiyyənin açıqlamasını dinləyək. Yağıntıların azalması ilə bağlı su mənbələrində sular azalıb. Əhalimiz çoxalıb. Bu da su mənbədə azalması ilə bağlı olaraq su çatışmazlığı var. Yəni biz də bunu aidiyyatı orqanlar, Azər Su qarşısında məsələ qaldırmışıq dəfələrlə. Altıağac qəsəbəsinə su bir neçə istiqamətdən gəlir. O Dübrar dağından axan çay var. O çay biraz kənddən aralı məsafədə yerləşir. Böyük bir məbləğdə vəsait tələb edir. Dövlətimiz tərəfindən vəsait ayrılar. Azər Su da bu məsələni həll edir. Əlavə xəttlər çəkilməlidir. Kənddə əlavə su anbarları tikilməlidir. Apteklə bağlı onu deyə bilərik ki, sahibkar bu işlə məşğul olurdu. Aptek açmışdı Altıağac qəsəbəsində. İşi alınmadı. Müvəqqəti olaraq hələlik aptek bağlanıb. Həmin sahibkən danışılıb bir neçə dəfə. Yəqin ki, bu yaxınlarda aptek problemi düzəldiyini tapacaq. Və Xızı Su Kanal idarəsindən Cavid Məmmədov da danışıb. Onu da dinləyək. Xızıdır, Altıağacdır, Baxışlıdır. Bunu kəndləri bulaqlardan təmin edir su ilə. Hava quraqlıq kəsilməsindən bağlı bu problemlər olur. Amma buna baxmayaraq bizim öz Azər Suyun maşını var və yay aylarında əlavə maşınlar müqaviləsi alaraq əhalini təmin edirik. Hər kəs təmənnasız həyətlərinə kimin nə çənə varsa bir kubluq, 500 litr doldururuq, heç bir problemlər olmur. Hətta bunlar belə yas yerləri olarsa, məsələn bir problemlər olarsa da bizim su maşınlarının oranı abonentimiz olmamağına baxmayaraq da biz onları əhalinin qayğısına qalırıq. Layihələr üzərində işlər gedir. İnşallah yaxın müddətdə onunla bağlı bir cavab verərik. Su qıtdır, qıtdır. Xanımlar və bəylər, ona görə daim deyirəm, hər damla suyumuz qızıla bərabərdir. Suyu qoruyacaq, suyu yerə axıtmayacaq, nə bilim, qab yuduq, o su axısın, getsin yerə, əliz yuduq, su axısın, getsin, çimirik, su axısın, şırhaşır başımıza. Suyun qədrini bilək. Görürsünüz də, Altıağacda vəziyyət necədir? Ətrafında da su azdır. Altıağacın ətrafında da su azdır. Dövlət hardan sonra su gətirməlidir? Layihə üzərində işləyirlər, bir də aptek məsələsi orada var. Demək, kopu biz danışdıqca biz bu su məsələləri danışacaq. Amma apteki də deyim ki, dövlət bizneslə heç vaxt məşğul olmamalıdır, olmur. Ona görə də apteki sahibkar gəl burada açmalıdır. Görünür, sahibkar açıb, sərf eləməyib, bağlayıb. Umud edirəm ki, kiminsə marağı oyanar, gələr və Xızının Altıağac kəndi orada demək apteksiz qalmaz, inşallah su da olar. Xəbərlərə ayrılırıq, xəbərlər çox maraqlıdır, operativdir və ən dəqiq xəbərlərdir. Uzaq getməyin, birazdan qovuşacaq. Axşamınız xeyir xanımlar və bəylər, günə sonun ikinci hissəsindəyik və biz bugün sosial şəbəkələrin yoldan çıxartdığı insanlardan danışacaq. Qaynar xəttimiz 050-229-1949. Studiyamızda ekspertimiz var, Kəmalə Ağazadə, Azərbaycan Uşaqlar Birliyinin sədri. Xoş gəlmişsiniz, Kəmalə xanım. Xoş gəlmişsiniz. Bu məsələni biz müzakirə edəcəyik. Bilirəm ki, sizin də diqqətinizdədir. Daim siz bu barədə, hətta şikayətlərə də dəstək verirsiniz. Demək, bir nəfər vardı bu yaxınlarda, demək, oğluna canlı yayımda siqaret çəkdirirdi, oğlu qızı övladına da. Və bu çox böyük qalmaqala səbəb olmuşdu. İndi ekranda onu görə bilərik biz, həmin o görüntüləri. Demək, necə baş verirdi o. O, demək, adamın açıqlaması da sonradan oldu. İndi kim görməyibsə həmin açıqlamanı, biz göstərəcək. Baxın, budur məsələ. Görmüşsünüz siz çox yəqin. Bunu görmüşəm. Eyni zamanda bu məsələ ilə bağlı. Məncə bu qalsın, yığışdırmayaq. Çünki bu, bax, bu məsələnin üzərindən biz danışırıq. Bu artıq neçəncidir, bax. Elə belə zərərli vərdişlərlə bağlı uşaqlara, bax, bu zorakılığı tətbiq eləyən valideynlərlə bağlı dəfələrlə ölçülər də götürülüb. Amma ölçü nədir? Bu günləri əgər inzibati cəza deyiriksə, inzibati cəzamız çox kiçik bir məbləğdən ibarətdir də. O, onu ödəyəndən sonra yenə də bir aqressiyası yerində qalacaq, yenə onun heç bir təlim-tərbiyə metodu olmayacaq, başqa formada uşağına nəyəsə tətbiq eləyəcək. Mənə elə gəlir ki, Kəmalə xanım, ümumiyyətlə, insanları qayda-qanuna alışdırmaq üçün ən önəmli məsələ cəzalardır. Cəzalar pul, manatla vuracaqsan insanı. Manatla. Çünki insanın cibindən pul çıxanda adi yol sürürük, düzdürmü?
Siz də avtomobil idarə edirsiniz. Bəzən yol hərəkət qaydalarını pozuruq. Yaxınlaşılar cəzanı yazırıq. Düzdür, yaxınlaşanda deyirik ki, dövlətimin qabağında boynum qıldan incədir. Pozmuşam, yaz geçsin, amma istənilən halda adama təsir eləyir. Növbəti dəfə fikirləş, o həmin o yeri yadda saxlayırsan, həmin o qaydanı yadda saxlayırsan, olmaz. Demək olmaz. Buna görə mənə cərimə gəlib. Biri də var ki, şuurlu şəkildə, indi yoxdur, baş qarışa bilər, nəsə ola bilər də. Biri də var ki, şuurlu şəkildə balava al qucağına, siqareti yapışdır dodağına. Yəni, bu necə ola bilər də? Buna pulla 500 manat, 1000 manat cərimə eləməsin, bu belə də davam eləyəcək axı. Mən düşünmürəm ki, burada cərimə olaraq, yəni bu vəsaitlə onu cəzalandırmaqla nəsə dəyişəcək. Mən onu düşünmürəm. Çünki bu illər ərzində hər dəfə, bax elə bu sosial şəbəkələrdə uşaqları ilə birgə, bu platformada hansısa oyunlara qoşulan, ya sadəcə elə özü orada olub uşağını cəmadın gözü qarşısında təhqir eləyən, söyüş söyən və ya uşağını söydürən bu tip insanları biz görmüşük. Düşünürəm ki, burada cərimə ən gözəl... Cərimə ödəyənlər də olub, bəli. Nə qədər amma, bu cərimə məbləği? Bu cərimə müxtəlif ola bilər. Lab deyim ki, 1000 manata qədər deyək ki, olsun. Xeyri olmayacaq. Əgər o adam sosial şəbəkə üzərindən elə vəsaiti uşağın sayəsində toplayacaqsa, onun üçün 1000 manat bir şey olmayacaq. Başqa cür toplasın. Bəlkə orada cərimədənsə valideyn hüquqlarının bir müddətli məhdudlaşdırılması qoyulsun ortaya. Kəmalə xanım, canına minnət, canına minnət, dövlət uşağına baxacaq. Yox, yox, inanın ki, o ona daha çox təsir eləyəcək. Çünki mən deyə bilmərəm ki, o ata olaraq, o çox pis atadır. Bugünkü bəli onun hərəkəti göstərir ki, o çox pis bir hərəkət etmiş atadır. Amma uşağına bəlkə də baxdığına görə, qayğısına qaldığına görə o bir yaxşı atadır. O yaxşı atanın cəzası əgər valideyn hüquqlarını bu əməlinə görə bir müddətli məhdudlaşdırılarsa, mənə gəlir ki, o zaman bunun effekti olacaq. Və bu istiqamətdə də neçə dəfə olub ki, bu işlər olub. Düzdür, bu cür zərərli vərdiş deyim ki, uşağına qarşı yox. Özünün davranışlarında zərərli vərdişləri olan qadınların yeri gələndə ataların da neçəsi valideyn hüquqları məhdudlaşdırıldıqdan sonra onlar bir öz hərəkətlərinə düzən verdi. Onlar Cibri. Bir bəli maliciyə gedənlər oldu, işlə gedib işə düzələnlər oldu, həyatını dəyişmək istəyənlər oldu. Amma təəssüf ki, bu gün olan sayı elə də çox deyil. Amma o cəza daha yaxşı təsir eləyəcək nəinki o vəsait. Bilirsiniz, mən nədən çıxış eləyərək deyirəm. Yadınızdadır ki, yolu icazə verilməyən yerdə keçən piyadalara cərimələr tətbiq olundu bir ara. Və yaxud da ki, avtomobilistlərə, avtomobil idarə edən insanlara, demək, piyada keçidini, əgər piyada artıq keçidin üstündədirsə, keçəndə orada cərimələr gəldi, kameralar çəkildi. Elə gözəl şəhər təmizləndi. Bütün avtomobilistlər gözləyirdi piyada keçidinin qabağında və yaxud da ki, piyadalar yalnız keçidin üstündən keçirdi. Yəni, o pul məsələsi mənə elə gəlir ki, həmişə təsir eləyir insanlara. Ailə modelində biz əgər pul vəsaiti ilə cəzanı tətbiq eləsək, inanın ki, o yenə də haradansa o vəsaiti tapacaq, onu həyata keçirdəcək. Mənim üçün bu hadisədə ən çox önəmli olan bir siz nədir? O uşağın anası. Məni çox maraqlandırır ki, o uşağın anasının bu ailədə hansı imtiyazları, hüquqları var. O ana olaraq həyat yoldaşına ümumiyyətlə iradını bildirib ki, bunu bildirə etmək, bilərmi? Bilərmi? O səlahiyyəti varmı? Bax, o zaman biz hansı bir ailə modeli var kafada, onu görəcək. İkisi də elə eyni qafadadır bəlkə də. Necə ki, erkən nikahlarda, bir çox hallarda atalar deyirlər ki, bizim xəbərimiz olmur analar hərəkəti, yox, bu hadisəni eliblər. Amma araşdıranda görürsən ki, xeyr, elə o dominantlıq atanın üzərindədir, ananın orada heç bir söz haqqı da yoxdur, hüququ da yoxdur. Fikirləşirlər, qadın say hüquq ona qarşı o qədər də ciddi olmayacaq da. Bizim xəttdə, demək, telefon xəttində bir tamaşaçımız var, Səbinə xanım, Səbinə Nəcəfli. Buyurun, eşidirik sizi. Salam, Elvira xanım, necəsiniz? Salam, təşəkkür edirəm. Buyurun. Tamaşaçıları salamlayıram. Təşəkkürlər. Qonaqları salamlayıram. Mən çox pis yəni yanaşıram da bu TikTok-da olan ən əsası da az yaşlı uşaqlara. Biz bu qədər mi özümüzü bu vəziyyətə saldıq da? Olmaz belə. Az yaşlı uşaqlardan pul qazanırlar. Belə ailə öz az yaşlı uşağını istismar eləyir. Səbinə xanım, siz belə halları görmüsünüz TikTokda?
Təbii ki görmüşəm. Siz bilirsiniz ki, TikTok'da şikayet eləmək yeri var da. Həmin o yerdən ya tütündü ki, burada tütün bilavasitə görkdü də, yəni gözlə görsən ki, tütünün istifadəsi var. Və yaxud da ki, uşaq istismardır, və yaxud da ki, bu hətta zorakılığa da girə bilər. Fiziki zorakılıqlar da olur. Bəli. Yəni, oradan şikayet eləmişsinizmi TikTok'da kimisə? Bilirsiniz, İbrahim, mən şəxsən TikTok'da yoxam özüm, amma qarşıma çıxır da, haradasa indi paylaşım olur. Amma TikTok'da izləyici deyiləm, yəni orada yoxam. Amma yəni atırlar, baxıram, görürəm ki, çox pisdir, çox pis yanaşıram ona. Simboli, o az yaşlı uşağı o günə salmaq olmazdı. Sigaretdən istifadə edir. Sonra deyir ki, mən yaxşı edirəm, mənim uşağımdır. Deməli, sənin uşağındırsa, sən onu sabah əlini də yandıra bilərsən, nə bilim, bir xəsarət də yetirə bilərsən ki, bu mənim uşağımdır. O cür işləmir. Təşəkkür edirəm, Səbinə xanım, təşəkkür edirəm zənginizə görə, minnətdarım dəyərli fikirlərinizə görə. Və iş ondadır ki, elə bu valideynlər, hansılar ki deyirlər, uşaq mənimdir, özüm bilərəm deyilən hadisələrin bir çoxunda o uşağın əksəriyyəti elə zorakılığa məruz qalırlar. Çünki özüm bilərəm deyən bir insan onu özününküləşdirərək nə istəyir ona, hansı addımı istəyirsə atacaq. Hələ birini görmədim, desin ki, özüm bilərəm uşağımı oxuduram. Yox. Özüm bilirəm uşağımın, məsəl üçün, kurslara göndərirəm. Özüm bilirəm uşağımı gəzdirirəm dünya görüşü artıq. Demək özüm ki... bilirəm uşağıma kitab alıram dünya görüşü artıq. Sigaret çəkdir, deyir, özüm bilirəm uşaq mənimdir. Əlimin qabarı ilə. Cəmaat, Kəmalə xanım, biz nə cür qazanmışıq? Əlimizin qabarmayıb, beynimiz qabarmayıb. Valla, gərək burada mazol ola. Yəni, əlin qabarını göstərməklə çox yaxşı. Əlinin qabarını göstərsin. Hər kəs övladını əlinin qabarı ilə böyüdür. Bax, burada televiziyada bu dəqiqə nə qədər, bax, 3 nəfər burada operatordur, ikimiz buradayıq. Orada redaktor, prodüser, səs rejissoru, rejissor, hər kəs var, hər kəs, müxbirlər, hamı. Müxbirlər işini bitirib, hələ də oturublar orada, bizlə bərabər çıxacaqlar. Hamı qabar, əl qabarını bəli, qazanır. Bəli, biri əlinin qabarları mazol olaraq görünür, birinin barmaqları klaviaturada işləyir, biri sükan arxasında olur, biri hansısa biri dəzgahın arxasındadır və hər kəs öz ailəsi üçün çalışır. Və heç o kim üçün pul zənbir kimi, zənbirini göydən düşmür. Amma bu günləri bizim deyərdim ki, bax, belə hadisələrin qarşısının alınmamasında bir növ yeri gələndəm də aidiyyatı qurumların bu məsələlərə daha diqqətli olmasını göz önündə. Bəli. Bu günləri bax bu ailənin ailə ilə gedib bu ata ilə görüşən təkcə polis olmamalıdır. Burada ailəni qiymətləndirən sosial xidmət agentliyinin yerli regional bölmələrində çalışan sosial işçilər olmalıdır. Ailə qadın uşaq problemləri dövlət komitəsinin regional bölmələrdə olan ailələrə dəstək mərkəzləri olmalıdır. Mən əminəm ki, onlar yəni icra hakimiyyəti yanındakı komissiyada bu ailəyə ziyarət ediblər. Amma bu ziyarət nədən ibarət olur? Nə, gəldik, nununu elədik, getdik mi? Nununu ilə bitmir. Nununu. Nununu deyil. Ona, həm yeri gələndə, ona psixoloq təhkim olmalıdır ki, qardaşım, əziz insan, ay vətəndaş, sənin bu elədiyin yeri gələndə inzibati məsuliyyət daşıyırsansa, bu elə bilirsiniz ki, o bilmirdi, nə inirdi? Gəlin onun bir üzrxalqlığını eşidək, çünki biz üzrxalqlığından bayaqdan daha güya üzrxalqlığı, daha doğrusu açıqlaması. Onun özünə yəqin ki, uşaq vaxtı zamanında çox papras qoyublar ağzına, ona görə oynayır. Yəqin ki, hə, onu izləyək, qaydaq. Paylaşdığım videonun açıqlamasını vermək istəyirəm. Mənim birincisi, heç kim mənlə uşaq böyütmür. Kimsə mənə də uşağıma rəy yazır. Bu bir. İkincisi, mən o siqareti uşağın ağzına verməmişəm, aralda tutmuşam. Yəni, belə də ki, uşaq mənimdir, mən bilərəm. Övlad böyüdürəm əziyyətlə, əl qabarımla, bu da mənim əlimin qabarı. Onun kiməsə dəxilisi yoxdur ki, mən nə qarıram. Aydındır mı hamıya? Ümumiyyətlə, o balaca körpə ilə əzizləmək siqaretdən ibarət olub, yoxsa ümumiyyətlə uşağı ilə gün ərzində başqa cür də başında sığallayır, əzizləyir də, oyuncağını da qabağına qoyub onunla oynayırmı? Bir əminəm ki, o inkişaf etdirici oyunları oynamır. Xeyr, çünki o inkişaf elətdirə bilməz bu cür insan. Çünki onun özünün inkişafında problemləri var. Mən ona görə deyirəm ki, demək bunun özünün ailə dəyər. Bax, yenə də hər dəfə biz görüşlərimizdə, müzakirələrimizdə gəlib nəyə çıxırıq? Ailə dəyərlərinə, ailənin içindəki təlim-tərbiyyə problem budur. Ən böyük problem odur ki, sən nə görmüsənsə,
onu da sonraki nesile tətbiq eləməyin üzerinde dayanırsan. Sən inkişaf etmək istəmirsən, sən dəyişmək istəmirsən və ən pis modellerden istifadə eləməyi xoşlayırsan. Necə ki, bu günləri sosial şəbəkə ən çox da tanıdığımız TikTok üzərindən ən çox biz gördüyümüz, bax, o uşaqlara qarşı zorakılıq halları, uşaqlara qarşı qanun pozuntularını biz orada görürük. Onlar bir-birini sanki təbliğ eləyirlər. Bir neçə il öncə biri elədi, a bu yaxşıdır, bu mənə prim gətirəcək, bu mənə pul qazandıracaq, qoy mən də bundan istifadə eləyim. Bu günləri nə qədər xəstə uşaqlar gecə saatlarında o canlılara qoyulur, onun dili yoxdur axı desin ki, mən ağrıyıram, mən yatmaq istəyirəm. Onun üçün gərək mütləq, onun ağzına siqaret mi dayanılsın? Qururum incinir. O incidilir, onu qoymaq olmaz. O, başa düşürəm, deyəcəksən, neçəsinə özdə müraciət eləmişəm ki, əgər bu uşağınızın səhhətinin müalicəsi ilə bağlı hansısa problem varsa, gəlin, mən sizi yönəldim, bəlkə siz bu icbari tibbi sığortadan düzgün istifadə eləməmişsiniz və ya heç istifadə eləmirsiniz. DCP-nin özünün bu günlər rehabilitasiya mərkəzi var, digər xəstəliklərində. Gəlin, marifləndirici belə mövzuda danışanda onlara o maraqlı deyil. Ancaq deyir, mənə pul lazımdır, pul göndər. Hə. İndi, kilo ilə. Kəmal xan, bu yaxınlarda icbari tibbi sığortadan siz danışdınız. Bilirəm ki, ya dünəyə sıra gün siz bir uşağı aparmışsınız, icbari tibbi sığortadan yararlanmışsınız. Mən xahiş edirəm. Bax, burada hər dəfə mən fürsət düşdükcə icbari tibbi sığortadan paflayıram, tərifləyirəm. Çünki bu çox önəmli bir addımdır Azərbaycan üçün. Dəhşətli dərəcədə önəmlidir. Birinci xəstəliklərin öncədən görülməsi, check-up nəticəsində ildə bir dəfə icbari sığorta ilə müraciət eləyib check-up eləyəcək bütün bədənimizi. İkinci, biz müayinəyə, müalicəyə görə pul ödəməməliyik. Əksər xidmətlər icbari tibbi sığorta paketində var. Ona görə də müraciət eləyəcəksiniz, ola bilsin ki, biraz artıq gözləyəcəksiniz. Amma icbari tibbi sığorta bütün dünyada bu cür işdir. Yəni, elə bir dünyada ölkə yoxdur ki, gedən kimi icbari sığorta desin ki, gəl yıxıl bura, mən sənə əməliyyat eləyirəm və yaxud da ki, gəl müayinə eləyirəm. İnsanlar çoxdur. İnsanların səhhətində problem çoxdur, ona görə də biraz vaxt alır. Səbrinizi basacaqsınız, gedəcəksiniz, müalicə alacaqsınız. Amma acillərdə elə iki gün bundan öncə bizim sığınacaqda rehabilitasiya keçən uşaqlardan birinin qarın boşluğunda ağrıları başladı və biz onu dərhal təcili yardım çağıraraq götürdük xəstəxanaya. Xəstəxanada UZI, kardiyogramma, KT, hər bir şey həyata keçirildi və bugün uşaq əməliyyat olunub. Ödəniş elədiniz mi? Qətiyyən. Əməliyyata da vəsiqə, yox. Vəsiqə verildi, dərhal qəbzə qeyd olundu, sistemə vuruldu. Mənim özüm üçün şərait yaradıldı ki, onların hamısının şəkillərini çəkim ki, bax, bu olundu, bu olundu, bu olundu. Hamısı ödənişsiz, bir qəpiksiz. Gecə saat 2-yə qədər. Bəli, biz orada olduq. Bax, bunda mən eşidəndə deyirəm, oxay, qurban onu dövlətimə. Sadəcə bunu insanlar düşünürlər ki, mən gedəcəm, mənə bunu eləyə bilməyəcəklər. Və bu günləri icbari tibbi sığorta ilə bağlı mən bir məqamı da vurğulamaq istəyirəm. Ülvür xan, bizim tez-tez uşaqları biz aparırıq yoxlamalardan keçirdi. Çünki bilmirik, onlar bizə gələndə nələrlə gəlirlər və gəldikdən sonra problemlər ortaya çıxanda müraciət edirik. Xəstəxanalar doludur, ağzına qədər. Bu, o demək deyil ki, xəstə çoxdur, o deyil. Eşidiblər ki, icbari tibbi sığorta ödənişsiz ildə bir dəfə hər şey eləyir. Ağrıyan yeri olanda, olmayanda gəlir. Qoy bir dənə kardiyogramma da eləyim, qoy bir dənə UZI da eləyim, qoy bir dənə bunu da eləyim və o eləyim yaxşıdır ki, amma o ehtiyacı daha çox olanlar var. Onlar qalırlar saatlarla növbələrdə. Təbii ki, çünki sadəcə, mən bir dənə elə belə kontrola gəlmişəm deyib, o növbələrə girənlər daha çoxdur. Nəinki o xəstə və o xəstə bir gün bezir artıq o növbədə dayanmaqdan. Çünki onun canı ağrıyır. Ya bu insanlar arasında cəmiyyətdə həqiqətən düzgün bir məlumatlandırma aparmaq lazım ki, qadın alım, sən ağrımırsansa, mütləq deyil də sən bunu. Yəni, ildə bir dəfə elə get. Gələcəkdə icbari tibbi sığortanın yükünü azaltmaq üçün, yəni yükləməmək üçün ildə bir dəfə check-up-dan keçməliyik ki. Bunu artıq həkimlər də deyir. Bəli, sabah bizim xəstəliklərimiz rüsat almasın, şişməsin, böyüməsin ki, sabah icbari tibbi sığorta 5 manata həll olunacaq. Amma yox, mənim bu ilimdə kardiyogramma hələ olmamışam. Eybiyyotu, qoy bir dənə bunu da gedim eləyim məsələsi. Məsələn, heç yadımdan çıxmaz, kardiyogrammaya uşağımızı yönətdik. Həkim dedi ki, siz 56-cısınız bugün.
və adam çöküb. Nə, bəli, bəli, bu da var. Çünki sadəcə bir yoxlanış xətrinə gələnlər də çoxdur. Aha, demək ki, Ramal bəy var, TikTokerdir və o bizə zəng görüb. Buyurun, Ramal bəy, siz eşidirik. Salam, hər vaxtınız xeyirli olsun. Vaxtınız xeyir. İlham, mən TikToker deyirəm, blogerəm. Blogger, aha. Mövzu nədir, nəyə görə narahat elədim mən? Ümumiyyətlə, biz son günlərdə görürük, yəqin ki, bu sosial şəbəkələrdə uşağının mədəni formada diləndirənlər və belə deyəcəm sizə, həqiqətən bu gün baxırıq və biz utanırıq olaraq ki, həqiqətən sosial şəbəkələr o qədər bərbad bir vəziyyətə gətiriblər ki, bunlar haqqında tədbirlər görülür. İndi mən bilmirəm, hansı tədbirlər görülür. Tədbirlər görülür deyiləndən sonra da yenə də çıxırlar eyni şeylər. Sonuncu dəfə uşağına sigaret çəkdirir ata və sonra da çıxıb açıqlayır ki, sigaret çəkdirmişəm, əcəb eləmişəm, öz uşağımdır, özüm bilərəm, mən uşaq saxlamamdır. Sən ata olaraq, məsələn, o çox yanlış bir fikirlər səsləndirir. Sonra o başqa uşaqlar var ki, uşaq birbaşa olaraq bu Türkiyədə uşaq istismarı gedir də bu şeydə. Təbii. Azərbaycanda hüquqlarının pozulması. Bəli, uşaq anlaqsızdır, bilmir ümumiyyətlə nə baş verir, ondan istifadə olunur. Bəlkə uşaq gələcəkdə bu hansı ki, bu vəziyyətdə peşmançılıq duyacaq, peşman olacaq. Siz bu günləri çıxıblar uşaqları diləndirirlər, belə deyim də sizə, mədəni formada diləndirirlər. Və bu, bunların qarşısı ən qısa müddətdə alınmalıdır ki, sosial şəbəkələrdən bunlar yığışdırılmalıdır ki, bir ataya, bunu edən valideynə tədbir görülməsə, Adəm kimilər, başqa uşaqlar daha da artacaq. Bu günləri uşaq çıxıb sigaret çəkir, tədbir görülür adı altında, heç bir tədbir görülmürsə ona, ona həbs verilmirsə, onun kimi valideynləri də artacaq sayıb və daha da çoxalacaq ki, onsuz da bizə heç nə eləmirlər ki, biz bildiyimizdə eləyəcəyik. Aydındır. Təşəkkür edirəm Ramal bəy zənginizə görə. İstənilən halda Daxili İşlər Nazirliyi çağırdı, söhbət elədi və cəza, amma cəza açıqlanmadı nədir? Daxili İşlər Nazirliyinin nümayəndəsi dedi ki, hə, tədbirlər görülüb, amma cəzası nə oldu bilmədik. Yaxşı olardı ki, yaxşı cəza olardı və onda biz səsləndirərdik, deyərdik ki, filan cəzanı alıb da həmin adam. Bilirsiniz, məsələ bir də nədir? Bu adam uşağı oğlandısa, məsəl üçün, oğlan uşağı böyüyəndə, o pubertat dövrü ki, olur, oğlanların, qızların yox, o qədər oğlanların meyli olur, mənim sigareti yoxluyum, nəm onu yoxluyum, bunu yoxluyum. Əlini qoyacaq, belinə deyəcək ki, sigaret çək, sən mənim yanımda, sigaret çək. Deyəcək ya onu, mütləq deyəcək. Valla. Əlbəttə deyəcək. Bəs balaca vaxtı dodağına dayamaq olur o sigareti? Hə, indi biz onu körpə olaraq xoşumuza gəlir kimi də. Ata onu elə yəni bir növ zarafat kimi təqdim eləyib. Amma başa düşmür ki, onun şuur altısı var. Onun şuur altısında oturaraq ona təsir eləyəcək məqamlar olacaq. O bilmir şuur altı nədir. Mən də başa düşürəm ki, bilmir. Amma demək ki, biz bu günləri, o valideynləri izah eləməli. Bax, son vaxtlar artıq bəlkə də mən digər qeyri-hökumət təşkilatlarının rəhbərləri WhatsApp üzərindən bizim əlaqəli təşkilatlar qrupu var. Orada bütün aidiyyatı qurumların yüksək vəzifədə olan insanları ilə bir bizim əməkdaşlığımız var. Biz elə son axırıncı dəfə dəfələrlə M adında bir qadının uşağı, uşaqlarını qoyur kameranın qabağında, söyür, təqir eləyir, vurur, neynir, bəli. Və cəmaat buna iradını bildirəndə onları təqir eləyir, ağzına gələndir. İnanın ki, hüquq mühafizə orqanları da, eyni zamanda icra hakimiyyəti, bax, 2-3 gün bundan qabaq olan söhbətdir də, ailə ilə dəfələrlə söhbət eləyiblər, gediblər, danışıblar, izah eləyiblər, adam axşam yenə efirdəyib. Yenə çıxmışdı TikToka. Və mən artıq o zaman müraciət elədim ki, baxın, gəlin bunu valideyn hüquqlarının məhdudlaşdırılması qoğulsun. Baxın, həmin o qadının hüquqlarını alınsa qısa müddətdir əlindən. Sizcə təsir eləyəcək? Eləyəcək. Bir şey ki, bu uşağını təhqir eləyir, döyür, incidir kamera qarşısında. Eləyəcək. Elə mən sizə deyim var. Nədir? Burada bir məqamı heç vaxt unutmayaq da, sosial şəbəkənin özü böyük bir bəladır. Ondan asıllıq. Heç də elə belə də asan bir şey deyil. Bunun özü insanda böyük bir asıllıq yaradıb. Və qadın tanıyıram, kişi tanıyıram ki, bütün günü canlıda oturur. Bütün günü. Heç bir şey etməsə də, ay nə bilim, nə oyunu var orada bilmirəm, onu oynamasa belə. Adam sadəcə, ay xoş gördü, necəsən ay Burad, ya, ay bacı necəsən, nə var, nə yox, bu neyimsə, elə belə. Amma bu bir asıllıqdır. Bəlkə o qadın o cəzanı aldıqdan sonra və ya o ata,
O məhdudlaşdırma cəzasını aldıqdan sonra bir qədər o oradan da uzaqlaşar. Bir oturar, bir deyir, o papağını qoyar, yaylığını açar, qoyar qabağını ki, mən neyinirəm? Bu mənə nə verir? Axı, bu asıllığım mənim əlimdən balamı alır. Mən sabah o uşaqdan bir dəfəlik də məhrum ola bilərəm axı. Məncə, bugün ən ağır cəza qısa müddətli. Bax, burada bizim fikirlərimiz çox ayrılır. Çünki mənə elə gəlir ki, o insanlar ümumiyyətlə uşaqdan məhrum olmağı onlara elə də təsir eləməyəcək. Edəcək. Bütün inkişaf etmiş ölkələrdə sosial xidmətlər, bir dənə qonşunun belə bir uşağın valideyni haqqında bu günləri mənə anam yemək vermədi sözüylə gəlib əgər uşağı alıb aparırlarsa, bu sosial xidmətin işi deməkdir. Mən demirəm ki, bu günləri ona görə gəlsinlər uşaqları hopp eləyib, alıb aparsın. Xeyr, bu heç dövlətə də lazım deyil. Lazım deyil. Çünki biz daha çox ailə modelimizi həmişə qoruyub saxlayan oluruq. Və bizim qanunlarımız da əslində o qədər humanist bir qanunlardır ki, o qadağalar bir dəfə xəbərdarlıq, bir dəfə xəbərdarlıq. Amma indi artıq o zamandır ki, çünki texnologiyalar bu insanların şuurunu elə vəziyyətə gətirib çıxardı ki, bir asıllıq var. Mən asılı deyiləm, ya siz baxmırsınız ora, biz də baxırıq. Təbii ki. Mənim evdəki yaşlı anam da baxır. Amma bunun asıllığı, əgər bu ailələrə bu cür sirayət eləyirsə, demək, bunun qarşısının alınması üçün söhbət valideyindən gedir. Əgər o uşağına çox pis bir örnək olacaqsa, uşağına zərər, xələl gətirəcəksə, bunun üçün məhdudlaşdırılmanı önə çəkmək lazım. Siz fikir vermişsiniz ki, bir müddət var idi, tanınan ulduzlar, məşhurlar daim canlı yayım açırdı TikTokda. Vaxt vədə keçdi, o qədər belə balasına siqaret çəkdirən canlı yayımda ki, tütün məmulatları sağlamlığınıza ziyan verir, qəbul edilməzdir, istifadə eləməyin. Mən bunu borcum olaraq buradan deməliyəm. Biri uşağını döyür, biri nə bilim nəsə başqa bir tərbiyəsizlik eləyir. İndi ulduzlar artıq canlı yayıma çıxmır. Fikir vermişsiniz azalıb? Çünki təzə ulduzlar var axı. İndi bu da ulduzlar. İndi bu ulduzlardır və ən təhlükəli bu ulduzcuqlardır. Bunların üzərindən bu günləri TikTok-a və digər şəbəkələrə baxan, elə yeri gələndə artıq bir vərdişləri yaranan yeni yetmələr var. Onları biz birazdan ulduz kimi görəcəyik. Siz görmüşdünüz, oğlunu qoymuşdu, yanda maşında gedirdi, arxada fanat qrupu gedirdi, əl filan eləyirdilər, mən, onu qarşılayırdılar. Mən ümumiyyətlə, dəhşətə gəldim onu görəndə və o adam Brad Pitt də gedirdi. Biraz bundan öncə elə canlı yayımdaydı. Bəli. Oyun oynayır. Demək, bir zəngimiz var, onu da qoşaq. Adını demək istəmir bizim tamaşaçımız. Buyurun, eşidirəm sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Adımızı çəkmədik. Demək, eyni belə proses, yəni mənim də başıma gəlibdir. Yəni mənim öz övladım dayısının yanında, dayısı bax uşağa, yəni nəm tam uşağın ağzına siqaret qoymaq, nəm belə-belə şeylər. Yəni o şeyləri hamısını mən ona pis tərəfindən baxıram. O qardaş da bayaq orada vurğuladı ki, uşaq mənimdir, mən ne deyirsə belə deyirəm. O düzgün bir iş deyil. Uşaqdır, uşağın gələcəyi var. Belə-belə valideyn, başqa valideynə də baxır bu şeylərə. Onu Kamal xan çox gözəl vurğuluyor ki, o rayon icra hakimiyyətində olan deyilər nədir, qəyyumluqlar araşdırılmalıdır, psixoloq olmalıdır və bu uşaq yaşadığı ərazi, yaşadığı yerdən yoxlanılmalıdır. Bunu psixoloq, sonra qəyyumluq, əgər hər hansısa bir evdə daimi, əmimi, narkomandırsa, içki düşürsə, orada uşaq yaşamağı düzgündür ya yox? Mən onu bilmək istəyərdim. Kəmal xanım, necə hesab edirsiniz? Düzgündür deyəndə bu uşaq sizin uşağınızdır. Siz o uşağı o insanlardan bacardığınız qədər uzaq tutmalısınız. Əlində deyilsə uşaq var, həmin o dayısının yanındadırsa, əlində deyil. Yox, necə yəni? O uşaq dayısının yanındadırsa o müraciət eləməlidir. Ayrılıblar, müraciət eləməlidir. Məhkəməyə müraciət eləməlidir. Onun zərərli vərdişləri ilə bağlı araşdırma aparılmalıdır. Hüquq mühafizə orqanlarına müraciət eləməlidir. Bəli, əlbəttə, bu onun ata olaraq o anadan ayrılıb da, uşaqdan ayrılmayıb ki. Yəqin ki, bu onun hüququdur, o müraciət eləməlidir. Və bunların hamısı bildirilməlidir ki, o uşağın davranışlarına təsir göstərəcək. İndi görək də, hörmətli tamaşaçı, siz bununla bağlı dayısına irad bildirdinizmi uşağın? Dəfələrlə, o iradla... Yəni, bu hal dəfələrlə təkrarlanıb? İcra, bəli, icra hakimiyyətinin, icra hakimiyyətə qəyyumluq şöbəsinə müraciət eləmişəm, gedib o tərəfi araşdırıb, dahi 6 dəfə oğruqla məhkum olubdur. Yəni, belə-belə iradlarına içki düşdünü, narkotik düşdünü. İndi bugün həmən o uşaqlar 300-ə qaçıb gəlib mənlə yaşayır, bir ildə.
getmirlər. Anası olan yaşadığı evə getmirlər. Mənlə uşaqların neçə yaşı var? Uşaqlarımın 8 yaşı, 10 yaşı, 13 yaşı. Allah hamısını saxlasın. Bəs icra hakimiyyətinin qəyyumluq şöbəsi və yaxud da ki, başqa rəsmi qurum hansısa tədbir gördü? Bəli, mən o heç bir zaman onlara bağlı bütün müraciətləri eləmişəm. Cəzalar oldu mu ola həmin dayıya qarşı? Heç bir şey, heç bir, heç bir şey. Heç, o dayın adı bugünkü günü bizim o yoxlanılma sənədində yazılmış ki, dayının dayı içki düşdürüldü, dayı dəfələrinə oğurduğu məhkumluğu var. Yəni, bunlar barədə heç bir halda yəni, yazı yoxdur. Heç bir yazı yoxdur. Amma yəni, faktiki olaraq məhkəmədə də o dayının həbsi ilə bağlı sənəd var. Polisdə də bəzi neçə dəfələrlə cinayətlə bağlı sənədləri var. Aydındır, siz mənə bir şey deyin. Sizin keçmiş həyat yoldaşınız nə dedi bu hadisəyə? O heç bir şey. O sadəcə uşaqları öz anasının yanında gedir işləməyə, uşaqlar yiyəsiz qalır. Yəni, bildi, biləndən sonra nə dedi? Qardaşına nəsə irad irəli sürdü? Heç bir irad eləmədi. İrad budur ki, deyir, uşaq da deyir. Dayısına istəyir, dayısı da verir. Və bununla bağlı uşaqlarım gəlib, 3 dəfə oturub mənim yanımda. Dəfələrlə də desəm ki, sentyabrın, dekabr ayından da bura kimi Gölçay, yəni rayon polis şöbəsindən dəfələrlə mənə müraciət edirlər ki, uşaqlar getsin anasının yanına. Deyirəm ki, gəlin, apara bilirsiniz, götürün aparın. Gəlirlər, uşaqlar apara bilmirlər. Ki, apara da bilməzlər, çünki siz valideynsiz. İtir, gəlir, səs-küy eləyir, qorxuruq, yata bilmirik. Yəni, bunlarla bağlı Kamalə xanım çox gözəl vurğuladı ki, orada mən onlar... Yəni, indi uşaqlar sizin himayənizdədir, düzdür mü? Bəli, mənim. Rəsmi olaraq. Məhkəmə qərarı ilə, məhkəmə qərarı ilə uşaqın... Bəs salam, yanınızda saxlayın, ən salamat odur. Bir də təzdəndən müraciət edin məhkəməyə. Bu hadisənin hamısının təfərrüatları ilə məhkəmə qaydasında uşaqların sizdə qalması ilə bağlı artıq yenidən müraciət edin. Bəli, təşəkkür edirəm, hörmətli tamaşaçı. Minnətdaram ki, zəng vurdunuz. Bax, ana görürmüş, düzdür mü? Bayaq o dediyi ki, ananın hansı hüququ var, ananın hansı səlahiyyəti var evdə, hələ burada ataydı. Səlahiyyət məsələsi deyil. O elə fikirləşir ki, normaldır bu. Bəs mən də ona görə deyirəm ki, bunların hamısı ailədə belə formalaşır. Qadının bu günləri hüququ ailədə, bütün ailələrə əlbəttə bunu şamil eləmək olmaz. Bax, bu həssas dediyimiz ailələrdə də orada qadının söz hüququ, səs hüququ demək olar ki, yox dərəcəsindədir. Çünki o göz açıb, anasını elə görüb. Anası nənəsini elə görüb. Və nəticədə bu günləri o düşünür ki, bu bir normativdir də, bu belə olmalıdır. Kəmalə xanım, çoxdan bu qənaətə gəlmişəm ki, bir ailədə qadının hüququ yoxdursa, istər ərin qarşısında, istər övladların qarşısında ki, oğlan uşağıdır, o nə desə o olacaq. İstər qardaşın, istər atanın qarşısında onun hüququ yoxdur, söz fikrini desin. Öz düşüncəsini, düşüncə tərzini müdafiə eləsin. Təbii ki, söhbət əxlaq normaları daxilində gedir də. Bu davranışdan gedir. Əgər qadının hüququ yoxdursa, hər hansı bir ortamda, o ortam irəliləməyəcək, orada işıq olmayacaq. Ona görə bu... Cəmiyyətə də aiddir bu. Çünki ailədə necədir, cəmiyyətdə də elədir. Əgər biz cəmiyyətimizdə deyirik ki, qadın deyə bilməz qardaşına ki, ay bala, mənim uşağımın ağzına siqareti dayama. Ərinə deyə bilmirsə ki, sən mənim uşağıma siqaret çəkdirə bilməzsən, orada işıq olmayacaq. Hər şey qadından başlayır. Mən son dövrlərdə baxıram, işıqlı insanlar harada görürəm? Baxıram, görürəm ki, ananın təsiridir. O, ana işığı ötürüb. Təhsil istəyi, yaxşı həyat, işıqlı həyat, dünya görüşü, hamısını ana ötürür, hamısı. Ona görə birinci analardan biz başlamalıyıq. Atalar bu tərbiyəsizliyi eləyir, bir də göstərirlər bunu. Amma analar çəki düzən verməlidir. Anaların da bu günləri aidiyyatı qurumlar tərəfindən müdafiəsi düzgün təşkil olunarsa, o ana özünü tək görməz. Bu günləri ana düşünür ki, ailədə ona baskı varsa, onu heç kim qoruya bilməyəcək. Çünki bu günləri o mərkəzlər, reabilitasiya yerləri, onu qoruyacaq mühafizə, orderləri o qədər də inkişaf etmiş vəziyyətdə olmadığına görə o qadın düşünür ki, mən neyinə məliyəm, mənim gedəcək yerim hara olacaq. Amma onun o müdafiə paketi düzgün formalaşarsa, o qadın heç vaxt istəməz ki, onun uşağı hansısa bir başqa insanın təsiri altında olsun, zərərli vərdişlər olsun. Bununla da razıyam.
Bununla da razıyam. Ama o işıqsız insanlar da var da. Dediyim kimi, heç anlamır ki, nə baş verir də. Həm hüquqi yoxdur demək, həm də anlamır. Biz bu günləri bu mövzuları müzakirə edirik. Bu kütləvi xarakter almayıb da. Amma bir hadisə görsünüz, bütün ölkəni silkələyir. Amma bir... buna həm də sevinirəm, Kəmərə xanım. Nəyə görə? Çünki cəmiyyətlər var ki, bu cür hadisələr gündə, mən əvvəllər yaşadığım cəmiyyətdə gün, hər gün belə... toplu şəkildə baş verirdi. Demək, onlar... işıqlılarımızın sayı artır da. İşıqlanmır da onlar. Hamısı elə həyat norması kimi davam edir. Bizdə vəziyyət elədir ki, hər şey ki, ailələrdə biz alışmışıq ki, hər şey yaxşıdır. Belə tərbiyyəsizliyi görəndə həmən şaha qalxır. Üsyan eləyirik. Üsyan eləyirik. Artıq deyirik ki, bəli, bu olmamalıdır. Çünki biz gözəl bir cəmiyyət görmək istəyirik. Savadlı bir cəmiyyət görmək istəyirik. Uşaqlarımızı firavan görmək istəyirik. Çünki bizim Azərbaycan cəmiyyətimizdə model olaraq, ailə modeli hər şeydən üstün olur. Bəli, Kəmalə xanım, amma bir şeydə biz razılığa gəldik ki, istənilən formada bu insanlara cəza verilməlidir və bəli. Cəza səsləndirilməlidir bəli. Ki, cəzasını nə alıb, gələn dəfədə bu cür davranan insanlara görk olsun. Biz sizlə sağollaşırıq, deyirik ki, sizə yaxşı şeylər görk olsun gələn həftənin birinci gününə qədər. Özünüzdən müğayət olun, salamat qalın.